Yasamal rayonu 20 Yanvar metrosunun yaxınlığında təcili olaraq 3 otaqlı 155 kvadratlıq mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir, yerləşir Yasamal rayonunda Həsən bəy Zərdabi prospektində. 20 Yanvar metrosuna piyada 5-6 dəqiqəlik məsafədə yeni inşa olunmuş Melisa Parkın ASB layihəsində 20 mərtəbəli binanın 11-ci mərtəbəsində ümumi sahəsi 155 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli, sənədi kupçu olan bir mənzil təcil olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın yerləşdiyi ərazi ilk öncə də bildirdiyim kimi 20 Yanvar metrosuna və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına və həmçinin bu ərazidə yerləşən bütün yaşayış obyektlərinə çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Həsən bəy Zərdabi prospektində, 20 Yanvar metrosuna piyada 5-6 dəqiqəlik məsafədə yeni inşa olunmuş Melisa Parkın ASB layihəsində 20 mərtəbəli binanın 11-ci mərtəbəsində ümumi sahəsi 155 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli, qazı, suyu, işığı daimi olan bir mənzildir və bununla bərabər mənzilin sənədi kupçadır. Yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər 20 Yanvar metrosuna və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına və həmçinin bütün yaşayış obyektlərinə də çox yaxın bir ərazidə yerləşir. Dəyərli izləyicilər, bu mənzilin qiyməti 335 min manatdır. Real alıcı olarsa, yəqin ki, aşağı yeri də olar. Dəyərli izləyicilər, bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə, 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.